Herkese salam. Bu videoda sizlere orijinal WhatsApp'dan WhatsApp Plus'a geçen zaman mesajları necə bərpa etməyi izah edəcəm. Bunu çoxlarınız bilirsiniz, amma bilməyənlər də az deyil. Bu barədə şərhlərdə şəxsiyə çoxlu suallar gəlir. Başlamadan öncə sizlere belə bir qısa məlumat vereyim. Facebook səhifəsi ilə yanaşı artıq kanalımızın rəsmi Instagram səhifəsi də var. Siz Instagram'a daxil olub səhifəmizi bəyənə bilərsiniz, abunə ola bilərsiniz və kanalımızda olan bütün yeni videoları burada izləyə bilərsiniz. Bura rahat şəkildə də daxil ola bilərsiniz. Kanalımıza daxil olan zaman haqqında bölməsinə daxil olursunuz və aşağıda gördüyünüz kimi Instagram və Facebook sözləri var. Üzərinə basmaqla birbaşa sizlər kanala daxil olacaqsınız. Gəlin başlayaq. WhatsApp'a daxil oluruq və yuxarıda sağ tərəfdə küncdə yerləşən 3 nöqtənin üzərinə basmaqla parametr bölməsinə keçirik. Buradan söhbətlər bölümünə daxil oluruq və aşağı düşərək söhbət nüsxəsi bölməsinə keçid edirik. Burada gördüyünüz kimi bir çox məlumatlar var. Bu məlumatları oxuya bilərsiniz. Bizə lazım olan nüsxələmə bölməsidir. Gördüyünüz kimi burada yerli vaxt 23.11, yəni son nüsxələmə tarixi 23.11-dir. Hal-hazırda nüsxələmənin üzərinə klik edəcəm və gördüyünüz kimi bu vaxt dəyişdi və bu deməkdir ki, hal-hazırda bizim mesajlarımız nüsxələnib. Və geri qayda, mən WhatsApp'ı silirəm və daxil olaq fayl menecerinə, buradan sizdə harada yerləşirsə, siz də orada daxil ola bilərsiniz. WhatsApp Plus'u 8.40 sonuncu versiyanı öz telefonunuza quraşdırırsınız və icazə veririk. Və quraşdır. Və burada adi standart WhatsApp'ı qeydətdən keçirdiyimiz kimi WhatsApp Plus'u qeydətdən keçirirsiniz. Və bu bölməyə gələndə məndə hal-hazırda telefonun dili türk dilində olduğuna görə türk dilində yazır. Sizlər Azərbaycan dilində aşağıda bu yaşıl fonda yazılan geri yüklə sözünün yerinə isə bərpa et sözü olmalıdır, səhv eləmirəmsə. Və bizim az öncə nüsxələdiyimiz mesajları biz rahat bu bölmə vasitəsilə bərpa edə bilərik. Və üzərinə klik etməklə bir dəqiqə burada bizə məlumat verir ki, gözləyin və budur, bərpa olundu. Gəlin buradan da keçək. Bunu bağlayaq. Və budur. WhatsApp Plus az öncə WhatsApp'da orijinal WhatsApp'da olan mesajlar rahat şəkildə WhatsApp Plus'da bərpa olundu. Gördüyünüz kimi bu WhatsApp Plus'dur. Bundan əlavə dostlar, siz orijinal WhatsApp'ı silmədən üzərinə WhatsApp Plus'u quraşdıra bilərsiniz. Mən videonu pauza yerləşdirəcəm, yenidən orijinal WhatsApp'ı yazım və video davam edəcəm. Və budur dostlar, artıq WhatsApp'ı telefonuma quraşdırdım, gördüyünüz kimi orijinal WhatsApp'dır. İndi isə daxil olaq fayl menecerə və buradan WhatsApp Plus'u birbaşa orijinal WhatsApp'ın üzərinə quraşdıraq. İcazə verək. Və quraşdıran zaman sizlər bir şeyə diqqət etməlisiniz. Gördüyünüz kimi bu hal-hazırda orijinal WhatsApp'ın versiyasıdır. Bu isə WhatsApp Plus'un versiyasıdır. WhatsApp baza versiyasıdır. Gördüyünüz kimi orijinal WhatsApp'ın baza versiyası WhatsApp Plus'un baza versiyasından yenidir. Ola bilər ki, arasında böyük bir fərq olsa, o zaman WhatsApp Plus yüklənən zaman birbaşa orijinal WhatsApp'ın üzərinə quraşdırılan zaman hər hansı bir xəta, problem yarana bilər və bu zamanda siz WhatsApp Plus'u işlədə bilməzsiniz. Əgər bu arada fərq azdırsa, versiya fərqi azdırsa, onda yükləyə bilərsiniz.
Amma məsləhət olardı ki, birinci üsul ilə, birinci metod ilə rahat şəkildə orijinal WhatsApp-da olan mesajları nüsxələyəsiniz və sonra orijinal WhatsApp-ı silib WhatsApp Plus-u yazarkən mesajları bərpa edəsiniz və quraşdıraq. Və gördüyünüz kimi WhatsApp Plus artıq quraşdırıldı. Orijinal WhatsApp-ın üzərinə birbaşa WhatsApp Plus-u quraşdırdım və daxil olaq. Burada ayarları da aktiv edək, bunları aktiv edək. Bunu da aktiv edək. Və s. Bunu bir aktiv, bizə lazım deyil. Bu video barəsində sizə verəcəyim məlumatlar bu qədər. Videonu bəyəndinizsə, kanala abunə olaraq bizlərə dəstək olun.